Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Videoya keçməzdən öncə kanalımıza abone olarak şərhlərdə öz fikirlərinizi bizimlə bölüşün. Yanvarın 1-dən artıq ödənilmiş əmək pensiyasının və əmək pensiyasına əlavənin məbləğinin tutulmasında müddətli amnistiya tətbiq olunacaq. Bərdə Şəhəri kanalının xəbərinə görə bu əmək pensiyaları haqqında qanuna dəyişikliyi əksini tapıb. Qanuna əsasən bu məbləğ əmək pensiyacısının razılığı ilə əmək pensiyasını təyin edən orqanın qərarı əsasında, razılığı olmadıqda məhkəmə qaydasında tutulur. Mövcud qanunvericiliyə əsasən bu zaman müddət müəyyənləşdirilmədən artıq məbləğin geri ödənilməsi həyata keçirilirdi. Amma yeni dəyişikliklərə əsasən yalnız son 3 il üçün ödənilmiş artıq məbləğ geri tutulacaq.